başlayan 11 sayılı tam orta məktəbdə bilik günü münasibətilə tədbir keçirilib. Tədbirdə Abşeron rayon icra hakimiyyətinin başçısı Abdin Fərzəliyev, Abşeron rayon regional təhsil idarəsinin müdürü İlhami Abdullayeva, təhsil idarəsinin tabeliyində olan təhsil müəssisələrinin nümayəndələri, şagirdlər və məktəb kollektivi iştirak edib. Abşeron rayon icra hakimiyyətinin başçısı Abdin Fərzəliyev qeyd edib ki, təhsil sahəsində son illər qazanılan uğurlar ölkə başçısı Cənab İlham Əliyevin təhsilin inkişafı ilə əlaqədar imzaladığı proqramlar çərçivəsində həyata keçirilən islahatlar, ölkənin birinci xanımı Mehriban Əliyevanın təhsil obyektlərinin yenilənməsi sahəsində gördüyü işlərin və dövlətimizin bu sahəyə xüsusi qayğısının nəticəsi kimi dəyərləndirilməlidir. Ölkə Prezidenti Cənab İlham Əliyev tərəfindən təhsilə və təhsil işçilərinə olduqca böyük diqqət və qayğı göstərildiyini deyən İlhami Abdullayeva qeyd edib ki, hər il yeni məktəblər tikilir, təhsilin maddi texniki bazası, infrastrukturu yenilənir. 11 sayılı tam orta məktəb də elə bu məktəblərdən biridir. Sonda tədbir əbədi-bədi kompozisiya ilə davam edir.